Salam əziz şagirdlər. Bu video dərsdə biz sizlərlə səs dalğaları mövzusu ilə tanış olacağıq. Biz artıq mexaniki dalğanın müxtəlif növləri ilə tanışıq. Bunlar enlə və uzunla dalğalardır. Bilirik ki, enlə dalğada mühitdəki zərrəciklərin rəqsi dalğanın yayılma istiqamətinə perpendikulyar olur. Uzunla dalğada isə mühitin zərrəciklərinin rəqsi dalğanın yayılma istiqamətinə paralel olur. Mexaniki dalğanın növlərindən biri də səs dalğaları və ya sadəcə səsdir. Elastik mühitdə yayılan və səs duyğusu yaradan mexaniki dalğalar səs dalğalarıdır. Səs dalğası havada uzunlu dalğadır. Məsələn, musiqi alətindəki simi və ya lövhəni dartıb buraxdıqda onlar səs çıxarır. Lövhənin rəqsi davam etdikcə havanın sıxılıb genişlənməsi də bir-birini əvəz edir və səs dalğalarının havada yayılması baş verir. Buna görə də səs dalğası havada uzunla dalğadır. İnsan qulağı yalnız 16 Hz ilə 20.000 Hz arasında olan səs dalğalarını qəbul edə bilir. Bu dalğalar eşidilə bilən səs dalğalarıdır. Biz eşitmə orqanı və səs vasitəsilə ətraf aləmdən müxtəlif məlumatlar alırıq ki, bunun da sayəsində nitqimiz formalaşır. Səsi öyrənən elm sahəsi akustika adlanır. Tezliyi 16 Hz-dən kiçik olan səslər infrasəslər adlanır. Tezliyi 20.000 Hz-dən yüksək olan səs dalğaları isə ultrasəslər adlanır. İnsan qulağı ultra və infrasəslər eşidə bilmir. Yalnız 16 Hz ilə 20.000 Hz arasında olan səs dalğalarını qəbul edə bilir. Bunu sübut etmək üçün sadə bir videoya baxmaq kifayətdir. Bəs onda belə bir sual meydana çıxır ki, səs necə yaranır? Səs dalğalarını rəqs edən mənbələr yaradır. Bu mənbələr iki qrupa bölünür. Təbii səs mənbələri və süni səs mənbələri. Təbii səs mənbələrinə təbiətdəki bütün səslərə aid edilir. Məsələn, insan, bitki, ağac, quş, şəlalə, külək, yağış və s. Süni səs mənbələrinə isə kamerton, musiqi aləti, zınqrov, fit və s. aid edilə bilər. 18-ci əsrdə ixtira olunan kamerton iki qolu olan çəngəl formalı metal alətdir. Onun qollarından birinə zərbə vurduqda həmişə eyni tezlikli, 440 Hz tezlikli birinci oktavanın lia notu səsi çıxır. Bu səbəbdən kamertondan musiqi alətlərinin köklənməsində də istifadə edilir. Kamertonun çıxdığı səsi gücləndirmək üçün o rezonator adlanan bir tərəfi açıq olan qutuya bərkidilir. Dərsimiz bu qədər əziz şagirdlər. Diqqətinizə görə təşəkkürlər.